أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onlar her dəfə əhd bağladıqda içərilərindən bir dəstə onu pozmurmu? Həm də onların çoxu buna inanmır. Onlara Allah tərəfindən özlərində olanı təsdiqləyən bir elçi gəldikdə, kitab verilənlərdən bir dəstə güya həqiqəti bilmirmiş kimi Allahın kitabına arxa çevirdilər. Biz Nuh'a və ondan sonraki peyğəmbərlərə vəhy etdiyimiz kimi sənə də vəhy etdik. Biz İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə, İsa'ya, Əyyuba, Yunusa, Haruna və Süleymana da vəhy etdik. Davuda da Zəburu verdik. Biz ona İshaqı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönətdik. Bundan əvvəl Nuhu da doğru yola yönətmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusufi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Davudu və Süleymanı da yada sal. Bir zaman onlar özgə adamların qoyunlarının girib zay elədiyi bir əkin sahəsi barəsində hökm vermişdilər. Biz onların hökmünə şahid idik. Biz o hökmü Süleymana anlattıq. Hər ikisinə hökmranlıq və elm bəxş etdik. Biz dağları və quşları Davudla birlikdə Allahı tərifləmələri üçün ona ram etdik. Bunları biz etdik. Güclü əsən küləyi Süleymana ram etdik. Küləklər onun əmri ilə bərəkət verdiyimiz yerə tərəf əsərdi. Biz hər şeyi bilirik. Biz Davuda və Süleymana elm verdik. Onlar dedilər, bizi öz mömin qullarının çoxundan üstün tutan Allaha həmd olsun. Süleyman Davuda peyğəmbərlikdə varis oldu və dedi, ey insanlar, bizə quş dili öyrədildi və bizə hər şeydən verildi. Həqiqətən bu, bizə göstərilən açıq-aşkar üstünlüktür. Süleymanın cinlərdən, insanlardan və quşlardan ibarət qoşunu toplanıldı. Onlar müntəzəm şəkildə yerbəyer edildilər. Nəhayət onlar Qarışqa vadisinə gəlib çatdıqda bir qarışqa dedi, ey qarışqalar, yuvalarınıza girin ki, Süleyman və qoşunu özləri də hiss etmədən sizi tapdıyıb məhv etməsinlər. Süleyman qarışqanın bu sözünə gülümsədi və dedi, ey Rəbbim, mənə həm mənim özümə, həm də valideynlərimə əta etdiyin nemətə şükr etmək üçün, sənin razı qalacağın yaxşı əməl etmək üçün ilham ver və məni öz mərhəmətinlə əməli salih qullarına qovuşdur. Süleyman quşları nəzərdən keçirib dedi, Hüdhüdü nə üçün görmürəm? Yoxsa o burada yoxdur? O ya mənə aşkar bir dəlil gətirməlidir, ya da mən ona şiddətli bir əzab verməliyəm və yaxud da tutub boğazını üzməliyəm. Çox keçmədən Hüdhüd gəlib dedi, mən sənin bilmədiyin bir şeyi öyrəndim. Sənə səbadan doğru bir xəbər gətirmişəm. Mən onlara padişahlıq edən, özünə hər şey verilmiş və çox böyük bir taxtı olan bir qadın gördüm. Mən onun və tayfasının Allahı qoyub
günəşə səcdə etdiklərinin şahidi oldum. Şeytan onların əməllərini özlərinə gözəl göstərmiş və onları haqq yoldan çıxartdığına görə haqqın yolunu tapa bilmirlər. Şeytan ona görə belə etmişdir ki, göylərdə və yerdə gizli olanı aşkara çıxardan, sizin gizlətdiklərinizi də üzə çıxartdıqlarınızı da bilən Allaha səcdə etməsinlər. Böyük ərşin Rəbbi olan Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. Süleyman dedi, baxaq görək sən doğru deyirsən, yoxsa yalançılardansan. Mənim bu məktubumu apar onların yanına at. Sonra bir qədər uzaqda dur və bax gör nə cavab verəcəklər. Qadın dedi, ey əyyanlar, mənə çox əhəmiyyətli bir məktub atıldı. O məktub Süleymandandır və onda deyilir, mərhəmətli və rəhimli Allahın adı ilə. Mənə qarşı təkəbbür göstərməyin və yanıma müsəlman olaraq gəlin. Qadın dedi, ey əyyanlar, bu iş barəsində mənə məsləhət verin. Mən heç vaxt siz yanımda olmayınca qəti qərar verməmişəm. Onlar dedilər, biz böyük bir qüvvət və qüdrət sahibiyik. Buyruq isə sənindir. Nə buyuracağını özün fikirləş. Qadın dedi, hökmdarlar hər hansı bir məmləkətə soxulduqları zaman onu viran qoyar, xalqının hörmətli adamlarını da zəlil edərlər. Onlar bax belə edərlər. Mən onlara bir hədiyyə göndərəcəyəm və baxacam görüm elçilər nə ilə qayıdacaqlar. Elçilər Süleymanın yanına gəldikdə o dedi, siz mənə mal dövlətlə mi yardım edirsiniz? Allahın mənə bəxş etdiyi sizin verdiyinizdən daha yaxşıdır. Siz isə ancaq öz bəxşişlərinizlə fərəhlənirsiniz. Onların yanına qayıt. Biz onların üstünə qarşısında dura bilməyəcəkləri bir ordu ilə gəlib, onları oradan zəlil və alçalmış vəziyyətdə çıxardarıq. Süleyman dedi, ey əyyanlar, onlar müti olaraq yanıma gəlməmiş, hansınız onun taxtını mənə gətirə bilər? Cinlərdən çox qüvvətli birisi dedi, sən məclisdən qalxmamış, mən onu sənə gətirərəm. Mən bu işi görməyə çox qüvvətliyəm, etibarlıyam. Kitabdan xəbəri olan bir başqa kimsə isə belə dedi, mən onu sənə bir göz qırpımında gətirərəm. Süleyman taxtı yanında hazır durmuş görən kimi dedi, bu Rəbbimin lütfündəndir ki, məni sınağa çəksin, görək şükr edəcəyəm, yoxsa nankor olacam. Kim şükr etsə, ancaq öz xeyrinə şükr etmiş olar. Kim də nankor olsa, bilsin ki, həqiqətən Rəbbim onun şükrünə möhtac deyildir, səxavətlidir. Süleyman dedi, onun taxtını tanınmaz hala salın, görək onu tanıyacaq və ya tanımayanlardan olacaq. Cinlər onun üçün istədiyi qəsrlər, heykəllər, hovuzlara bənzər çanaqlar və yerindən tərpənməyən nəhəng qazanlar düzəldirdilər. Ey Davud nəsli, bu nemətlərə şükr edin. Qullarımdan şükr edən azdır. Süleymanın ölümünə hökm verdiyimiz zaman, onun öldüyünü cinlərə ancaq onun əsasını yiyən bir ağac qurdu göstərdi. Süleyman yerə yıxıldıqda, cinlərə bəlli oldu ki, əgər onlar qeybi bilsəydilər, alçaldıcı əzaba məruz qalmazdılar. Səba qəbiləsinin yaşadığı yerdə nişanə, biri sağda, digəri də solda olan iki bağça var idi. Onlara
Rəbbinizin ruzisindən yeyin və ona şükr edin. Budur gözəl diyar və bağışlayan Rəbb deyilmişdi. Amma onlar üz döndərdilər. Biz də üstlərinə güclü sel göndərdik. Onların iki bağçasını acı meyvəli, yulğunlu və içində biraz sidr ağacı olan iki bağla əvəz etdik.